Bu ilki sammit daha yaxşı dünya naminə çağırışlar mövzusundadır. Sammitdə Azərbaycanla yanaşı Pakistan, Meksika, İngiltərə, Belçika, Danimarka olmaqla dünyanın 49 ölkəsindən nümayəndələr iştirak edirlər. Boğaziçi sammiti regional və beynəlxalq səviyyədə mötəbər platforma kimi tanınır. Bu platforma vasitəsilə təşkil olunan görüşlər, toplantılar bölgədə investorları, sahibkarları və siyasətçiləri bir araya gətirərək müxtəlif layihələrin həyata keçirilməsini, regional iqtisadi siyasətin və ticaret diplomatiyasının genişləndirilməsini təşviq edir. Sammitdə çıxış edən Yeni Azərbaycan Partiyası sədrinin müavini Mərkəzi Aparatın rəhbəri Tahir Budaqov bildirdi ki, Azərbaycanın Qarabağ zəfəri regionda etibarlı təhlükəsiz mühitin, dayanıqlı sülhün və çoxşaxəli əməkdaşlığın təmin olunmasına zəmin yaradır. Türkiyə ilə Azərbaycanın əməkdaşlığı, qardaşlığı və hətta son Şuşa bəyanatından sonra müttəfiqliyə yüksələn strateji tərəfdaşlıq münasibətləri bütün nəinki iki ölkə xalqlarına, iki ölkəyə öz xeyrini, öz dividendlərini gətirir. Eyni zamanda bu münasibətlər ümumiyyətlə bölgədə hətta Avropanın enerji təhlükəsizliyi baxımından böyük belə deyək, rol oynayır. Sammit çərçivəsində Türkiyə-Azərbaycan iqtisadi əməkdaşlıqları iş dünyasının perspektivləri mövzusunda panel iclası da keçirildi. Toplantıda Azərbaycan torpaqlarında ermənilərin törətdiyi vandalizm aktları, ərazilərimizin minalanması kimi bir sıra məsələlərə toxunuldu. Həmçinin iki qardaş ölkə arasında əlaqələrdən, qarşılıqlı sərmayə yatırımlarının iqtisadi inkişafa verdiyi töhfədən danışıldı. Bugünkü sammitdə Azərbaycanın və Türkiyənin münasibətlərində təbii ki, ən böyük rol oynayan şirkətlərdən Türkiyənin böyük sənaye holdingi, Türkiyənin böyük xarici yatırımcısı istiqamətində, olması istiqamətində Sokar'ın da Türkiyəyə və Azərbaycan dostluğuna, qardaşlığına münasibətlərindən danışdıq. Sokar'ın bu qısa müddət ərzində, təqribən 13 il ərzində Türkiyənin böyük şirkətlərdən birinə çevrilməsi yönündə keçdiyi yollar, attığı addımlar, Türkiyənin bu prosesdə Azərbaycana bir Azərbaycanlı bir şirkətə, xarici investora verdiyi dəstəklər, bu məsələ, yəni bu keçid yolumuz bizim 13 il ərzində əldə etdiyimiz uğurlardan bəhs etdi. Sammit müxtəlif mövzulu panel iclaslarla sabah işini davam etdirəcək. Nemət Əkbərli, Röya Qarabağlı, Azərbaycan Televiziyasının Türkiyə bürosu, İstanbul.